Bakımsız ve Azerbaycan ve Gamidoza Stüdyonun birgə layihəsi olan Tap Hatap Show. Salam əziz tamaşaçılar, nəhayət ki biz də bu verilişdə iştirak edirik. Mən Səməndər Zahir. Mən tək deyiləm, sənət dostlarım olmadığına görə həyat dostlarımı getirmişəm bura. Bu, Saudi Ərəbistandan olan dostumuzdur. Ələddin İbn Mahmud, İbn İsrafil, İbn Fəryad, İbn... Habibi Cəhmud ələ... İbn Teyyub, Teyyub, Teyyub. Bu isə Meksikadan olan dostumdur, Santiago El Bandido-dur. Salam, mələkim. Bəli, Azərbaycan dilini öyrəndiyinə görə hal aldı ona. Baxmayaraq ki, Meksikalıdır, Azərbaycanı çox gözəl danışır. Hamımızı çox xoş gördük efirdə. Özü şükür verirsə, yəni. Süper bir komandamın sözüm var. Assalamu aleykum və rahmetullahi və bərəkatuhu. Cəvədələ, müstəviyyə, ləfəəl, lətəyə, tapatapiyyə, cəhmulə, meksikaliyyə, azariyyə, cəvəd, ələddiniyyə, arabiyyə, habibi. Assalamu aleykum. Ya Allah, başlayaq. Cəhvədə ləbi, həbibi, cəhvədə lə, rockstar, həbibi, cəhvələ, ərciyə, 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 rockstar. Rockstar, həbibi, cəhvədə. Ərciyə, salam. Mənlə bəslən çox ağır olur fəsadları, girənlərin bahçə sərləri, sanki desnota yazadların alatarıma çəkirəm əsəblərim. Başlanır dumanı, cənni günləri. تحوّد آية والله إلا عوّد آية تحوّل النارية على النارية تحوّد النارية ولا؟ النارية ولاد ولاد أيرلدك سنين لا النارية سنين لا النارية سنين لا يا عوّد خيال دولانر başımda benim seni harda gezim harda arayım تحنية veremez nasıl beyni دعوة على دافود ولا جلوغلية دعوة على أولا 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 أدعوة ديت تهنية برمد ناس البيني برميسون أولا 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 سمدي كالر بليت ميسون أولا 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 بو عالم اللي تركيسون انت معلم وإحنا منك نتعلم يخشي أغنى يا شوفي أبدأ غمصنا وإحنا منك نتعلم نسكت وإنت siz tərəflərdə Cəhvədə, intə müəllim İntə müəllim İntə müəllim, Cəhvədə, Cəhvədə, Cəhvədə İntə müəllim İntə müəllim, Cəhvədə, intə müəllim Qonaqdır, da fişir vermiyəm İntə müəllim, vəhna minnək nətəllim İntə müəllim, vəhna minnək nətəllim Əzalbala rətdən, qalmadala keftən Risket, bala basket, sənə respekt var bizdən Boş-boşuna deyinmə, kostüm giyin ərinmə Qoydasan bugün abala Cəhvədə ələ deyə Valla Cəhvədə Valla bizdə Meksikada belə şeylərə öyrəşməyəm ki, gələn kimi amma qanım qaynadı Amma tap... Bu, sizdə Meksikada bunu yiyirlər Bu qurtdur Cəhvədə ələ Bizdə qurt show biznesdədir, sizdə qurtu yiyirlər Rapper qurt Bəli, rapper qurt Başqa qurtda tanıysan sən Futbolçu qurt da var arkadaşlar. Cəhvədə ələ Futboli yoxdur deyə. Sən maşallah Azərbaycan dilini başa düşürsən ha. Cəhvədə ələ deyə də əmələ. Yaxşı. Rəqsədir hər kəs bu gözəl gecə. Burada var şov, sonra eyləncə. Rəqsədir hər kəs bu gözəl gecə. Burada var şov, sonra eyləncə. Və ələ deyə ələ musiqiyə. Как же это все произошло? Şey, немало времени прошло. Я не научился жить один. Диан Дидзен. Şey, Игорь Николаев. Игорь Николаев. И у меня есть на это 5 причин. Первая причина это ты, а вторая все твои мечты. Третья причина. Махбуб Мексикания. Малазина. Первая причина это ты. А вторая все твои мечты. Третья это все твои слова. Я им не поверил едва. Wonder Woman, don't you ever forget. Shit. Shit, can I shit? What's the dance shit? Is it bakak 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 ba?
Mahmut'un adı Toy değil, Toy. Eurovision'ın galibi de İsrail. Fıstık adı adına da ifaçı ama Toy. Toy. I'm not your toy. Gelmişim de belli şu anda bu sesin. Aldandım onun o kadar gözlerine. Odur da. O man da yo. Bir de go. Yüzyıl bak. Bu bir şey var mı? Bu benim kanlarım. Aldandım onun o kadar. Lale Mehmet ve Habibi Cahvan. Lale Mehmet ve Saudi Arabistan'da konserde olur lan. Mektep illa. Sen bir buçuk ne oynuyordu Özdoğan'da? 31 Mayıs. Sen son zengin günde geldin. 250 bin euro geldi. Ya, ya, bu kemalin ya konserde. Ya nesibi ya gizler. Könlün yerime aldım. Könlün olsaydı tapardım. جاود الله بريتني يا سبيرسي يا حبيبي ولا جاود الله حسني جمالية ولا دي على ولا ولا يا دالة تاني سان بريتني سبيرسي تاني نعم مكسكة بريتني سبيرسي يلا يوخ سيار يوخ قلاص الله قلاص الله صخ صخ شكرا صخ جوزة My loneliness is killing me I must confess I still believe Topmuş kımsın Habibi, Cahwadala, Cahwala wa Aladaya wala Jeh Khalib da Alawadala, Chastala da Alawadaya Habibi Alaw ala Jeh Khalib wala Gardashi, Habibi Gardashi Wa Aladiyya da wa da Sawadala Rani manad manadiyyam Mama tkuni baid aliyya Rani manad manadiyyam Dirdim nan seni seda kasimle Aldım hasretimle Ömrümü Geçen günlerimi kaytara gel günlerimi kurban veren Girdim ben seni seda kasimle Aldım hasretimle musibetimle Gönlümü alsaydım Bu da bence Bence bu da Britney Spears'i. Ya başın kaç be. Yok. Cahu kadar la Britney Spears'i ya ve ala diye de. Hop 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 hop. Orada böyleydi. Şey değil Madonna. Madonna. Ala diye de ve ala da mahniye. Şey ya. At zat faltar. Şey Dağıstan. Lady Gaga. Lady Gaga. Lady Gaga. Lady Maga. Lady Maga. Lady Gaga. Valla valla ciyya. Görəsən məndən neçə dənədir Biri parlaq, biri körgədədir Biri düzgün, biri döngədədir Biri üzgün və biri kəftədir Kim bilir məndən neçə dənədir Milliyyəsif nə eləyir ya Görəsən məndən neçə dənədir Kim bilir məndən neçə dənədir Biri səssiz, biri nəğmədədir Biri bəndə, o biri zildədir Biri geridə və biri öndədir Çattık. Düşen var aslanım. Dinlen ne ha? Vadele Raşa ula vadele. Valla zine Raşa. Vatta böyle cidden cahamud. Bu sitim inyana tansbol. Ve ala habibi. Bu sitim inyana tansbol. Afşu da ola. Şükran şükran da'avad. Сиди меня на танцпол, пьяным подвигаться, пьяным подвигаться. Здесь так хорошо, пропали все лица, я пропадаю, я пропадаю. Сиди меня на танцпол. Хабиби.
Yasamaliya. Yasamaliya. Kardeşiya. Meyhaniya. Yasamaliya. Kardeşiya. Salamlıya. Bütün Yasamalı salamlıya. Ərəb qardaşımız Yasamalı kvartiyat. Və əllə Yasamaliya. La wada kvadratiya wa la shakhsi malikiya habibi jaw. Wa tan nono. Wa la shaykhiya la wa'dad. Ma waqo khabar var mı? Jaz bu da la adamın özü. Yazan var bilen her bir sözümü. Tanıdım hem seni hem de özümü. Senin kudretinle yumup gözümü. Senin rahmetinle oyanırım ben. Rock. Eurovision galibi Türkiye. Direniyor, direniyor. Olur. Direniyor. Mor ve ötesi. Mor ve ötesi. Patlama. Meksikan dalgası. Burada bir daha Meksikan dalgası gireyim. Oley. O sende Meksika dönü, sende hamam dalgası. Beni büyütür. Rəhim rəhimli bizim dostumuz və ləzinə və tə rəhimliyə və aleykum rəhmətullah rəhim rəhimliyə cəavədə lə və şükran dəhə və rəhim rəhimli beyaz örtülər örtdün eşyaların üstünə bağladın kapıları yazdığın yazıları Dujete kurray lesit как бы все меня не ели и пускай волнует прессу. Кто же я на самом деле? Кто же я? Натуральный блондин на весь страну такой один. Валя Адия, Джавадал. Валя, валя, валя. Эй, Басков. Николай Басков. Просто Басков. Натуральный блондин на всю страну такой один. И молодой, и заводной, и знаменит, и холостой. I'm a baby. Şürsən olmasın. Hansı şürsən sən? Hansı sınıf qırı saxlasınlar düşürsən? Bu mahnı bizə yattı. Deyəsən plagiyatdı. Eşidirəm hər addım. Dın dı dı dım dın dı dı dım. Çağva əllədi. Valla. Cavadiya. Mən Meksikadan gəlmişəm, mən hardan bilim? Avadala Meksikiyə, avadala Mahniyə, avadala Tanınmışiyə, avadala... Əsas, əsas, bas yerlədir. Rauf. Cava, Raufiyə, əsas bas yerlədir. Mən de şəhətliyəm. Raufiyə, Rauf əsas bas yerlədir. Burası niyə boşdur? Çünki manı özü boşdur. Görəsən kiməsi xoşdur. Ümumiyyətlə kim qoşdur bunu? Sövlər fərlidir. Lefri. Mən deyiləm. Hələ deyiləm. Hələ, gəsmə işləyəm. Cavadə. 2, 3, sən də. Və ələd, və ələdiyə, və ələ, və əyyət çəb xalib, ləvə Ayşə, ləhavad. Ləhavad? Ayşə? Ayşə. Ayşə, Ayşə, écoute-moi. Ayşə, Ayşə, ton baba. ولا كان كنتش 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 طب طب ولا كنتش ولا نخاوتيه وعد الشيه ده ولا كنتش كنتش can't touch this yeah that's how we living and you know can't touch this look at my eyes man can't touch this kadimda ağlayan mahabbetle ben seni
Sevda Ələkbərzadə. Hə? Yeah. Valla Sevdiya Ələkbərzadə. Sevdiya Ələkbərzadə. رشاد حرامية تونسية حرامية حرامية دوا على هذا حاجة دي ولا هذا ولا جروبية ولا على بيتزيا لعود بيتزا بيتزا لعوة جروبية بيتزا رعشة موسيقى لعود بيتزا لعود بيتزا وات حبيبي لعود دوشة لتيلا над лужами но не апрельным простужен был твоим смертельным оружием. Видимо, сам я себя убил. What have we done to the world? Look what we've done. What about all the peace that you pledged your only son? Michael Jackson. The Earth Song. The Earth Song. Patladın mı? Rahmetiye Michael Jackson. Vallahi hazırlaştığım yerden geldi. Habibi vallat da ya dala. Kederli mahnılar ver. Otlar yurdunun öz evladıyam ben. Ebedin ağmam sen sevimli vatan. Ebedin ağmam sen sevimli vatan. Bülent Dadaşova Azerbaycanım Azerbaycanım nefesim canım sənə bağlıyam Qarabağlıyam Azerbaycanım nefesim canım sənə bağlıyam Qarabağlıyam Azerbaycanım yandığımı görüyorsun Hop oh, bir teselli ولا ولا تركشية ولا مكملية أساسية ميكروفونية ولا زينة وات وجلا وجلا ولا إبرغندشية ولا تركش لكم العواد ولا تركش لحماجونية لحماجونية ولا ليمونية جويرتية ولا بكية درومية عبيبي جه مكملية دونر أو سيارد بو دونر Cava Adala. Kenan Doğu, biz Ebil Gündeş, Ahmacun. Her yeni gün yeni umut. Yeni güneş mi diyorsun? O her gün doğar ama. Gözümden güneş saçır. Vallahi Allah'ın elinden Musa. Allah'ın Cəvələ də Meksikaniyə, əbibi Cəhvəd. Vələ də. Məncə, bu... Bu... Buludu. Bulud? Buludular. Pambaq kimi buludular. Buludular. Mənim Yusuf. Mənim Yusuf, cin, buludular. Ciniyə, ciniyə, buludiyə. Pambaq kimi buludular. Sənə güvəndiyim dağlar. O səçdi. Ləv. Dağlar əqədə. Mükəmməliyə səzdiyə, vələ. Dağları yiyə, vələ. Buludlar, pambaq kimi buludlar. جحواد جحواد لحواد دي اللاوة لحواد علي عدامة جحواد نيلي كيلي ديليما باجي قرداشية واه نيلي كيلي ديليمية لعواد جحواد حبيبي وعلد ولا وعلد الشنتاجية شنتاجية لو عدل شكا شكا وعلد أيون كازموفية وعلد شنتاجية خلق أجسدي أيون كازموفا بابو أرب أيون كازموفية göre geldi أسنى سعود أربستان'dan Instagram'da gördü Aygün Hanım'ın çok istiyor onu Ahsan Neçə vaxtı arzusundaydı ki bu dizisinde hayat ki moment tapdıq Habibi Di sözü
حبيبي جحمود لا ولا مكمليه اساسيه العود اي تعلى برفورمانسيه مكمليه حبيبي برفورمانسيه مكمليه. السلام عليكم وعلى احلى عود جوج خانم كازوما العود دعوة سفر لمن دعوة إمي واين هاوس باك تو بلاك واتلا باك تو بلاكية لعوت إمي واين هاوس رحمتية لعوت الله رحمته ريست إن بيس سيد رحمتي للمان وان قوم سيد يا سنبين ديسم من ننظر رحمتي لر تفرم ما شاء الله بتلفون بخير رحمه نوزاد يا سفرد جاود العوزية ولا تركش لكمية سبيل جانية عبيبي جاود وعد سبيل جانية سان باشو سبيل جانية ليش اسم بلا نماهنوني جورن جتن كندا كرك كوشتم سستم سوزلرين كستم هني kırılırsın siyah kanadın kırık kırık mahnının adı kanadın kırıktı gittin de ne sözler var bir mahnısı ve ala guşiye abibi guşiye la ve guşiye ya guguş ya guguş değil la ve la guş değil sana guş değil sana sen la ve la pasiye ya ve la pasiye pasi davet gittin kanadı kırık kuştum sözlerime küstüm. Uli Afşar. Mahnadaki sözler yok ya da sustum, küstüm. Sustum, küstüm, kustum. Üleyim bu abi. Gittim Mehmet Ali almaya. Ne? Lavad, lavad cadım. Nura Suri? Bu bizimkiydi. Nura Ham, bu ne mantı? Bu ne mantı okuz? Türk mantısın yazın. Gittim, kanadı kırık, kuştum. Zinden ögündüm. Nura Ham, nasıl Türk'tüm de okuz? Ben. Yani çok aslında bir abartı biz gelip bir mahnını bilmeliydik. Biz Nura Ham'ın bütün mahnılarını bilirik bundan başka. Bu nece olabilir böyle şey? Sen öğrenmem, sen Nura Ham'ın mahnılarını. Mesela gittim bakın, Eflatun Kubadov, Elkiran Bayramov, Nura Suri sen miydi? لا ودية لا ودا لا جية ولا دا Bir daha mahnı tapmadık. Baş. Ey bir növbət mahnı. Ola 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 gedin. Ola ola gedin. Ve alla davad. Yok sözü sana verin. Ve alla ve alla ve alla ve iyyed. Ve la zemlekiye. Ve alla araşiye. Kendi şakiye. Ve alla kendi şakiye. Araşiye, araş. Bora bora delam toro toro ne mi khat. Dige dige ne mi kham ebinem et. Bora bora delam daye dige dige hast. Dige dige ne mi kham ebinem et. Земля улюминаты! Метеоритами простор. Как соединить сепараты? Как соединить сепараты? Земля улюминаты! Ахсан! Ахсан! Вахтат! Земля в иллюминаторе, земля в иллюминаторе, земля в иллюминаторе видна. Как сын грустит о матери, как сын грустит о матери. Bizdən bu Azərbaycandan kim gelmişdi evvel yüz noxuma? Mikrofonum varmış. Keçən illəri... Keçəl gelmişdi. O da vələ Səmayəl... Aysəliyə ləvədə. Araşiyyə Aysəliyə. Aysəliyə Aysəliyə. Çoxdan idi o. Və ələ də başqa idi. O araşiyyə Aysəliyə. Habibi, Cəhmudəl və Aysəliyə də vələ... Həlmə lələ də vələ! Cəhvədi! Başta var da başa düştü. Ve ala Aysel. Aysel Azerbaycan Eurovision. I cross my heart. I tear down the fire.
Əziz tamaşaçılar, bu gün biz çox gözəl eyfariyyə aldıq burada. Necə deyərlər, keyf etdik, maraqlı oldu, gülməli oldu. Siz danışın da, mən nə danışım? Siz də çoxsan tapa bilməsəm də üzrlü sayın, yəni Meksikadan gəlmişəm, yəni bu qədər də olsun, heç olmasa. Meksikan harasından səsən? İçindən. İçindən sən? İçin Meksikadan. Orada biz tərəflərdə market var, Santiago Bernabeu stadionu tərəfdə. Bir dənə də orada filial açıblar da, orada. Orada marketdən dönürsən. Son da aşağı qalırsa. Başqa sözün var, tamaşaçı var mıza? Bizi izlədiyiniz üçün çox təşəkkürlər. Hər şeyə görə çox sağ olun. Burdan Kamedoza'ya da öz təşəkkürlərimi bildirirəm məni bu proyektə çağırdığı üçün. Həmçinin Səməndər Rızayeva və Ərəbə də təşəkkürlərimi bildirirəm bu günləri mənimlə birlikdə çıxdığı üçün. Çox sağ olun hər şeyə görə. Cavad və alə şükran və alədiyə təşəkkürüyə cəmulə müstəviyyə və əl əyyət təhiyyətiyyə ləhvəd cəmulə müstəviyyə təpətəpiyyə və alə Kamedoza studiyyə ləhvədiyyə. Çox sağ olun, tamaşaçı var. Gördünüz ki, bu mənim sənət dostlarım olmadığına görə belə dostlarımdır. Yəni, şükür olsun ki, adamın belə dostları var. Sənət dostlarındansa Fərid və Ələddin İbn Muhammed axıra kimi gedirəm. Çox sağ olsun, Mustafa bu boyda şərait yaradır, belə vahiyə olur. Və Kamedoza Studio hizmətlərimi deyir ki, gəlirik özümüzə minnətdarız. Çox sağ olsun ki, belə vahiyə var, tap-tap. Çox sağ olun.